Bu həftə media onun adını böyük hərflərlə yazdı. Hər kəs ondan danışdı. Kimi qınadı, kimi acıdı, kimi də yerdən yerə vurdu. Həftənin bombasını partladan Fədayə Laçın. Dindirməsən danışmayan, heç kimə dəyib dolaşmayan, nə qalmaqal, nə də söz-söhbət yaşamayan Fədayə Laçın həbs olundu. Fədayənin yolunu həbsxanaya salansa, bir gecəyə onun həyatı alt-üst oldu. Fədayənin həbsi şou aləmini silkələdi. Kimi müğənni həmkarını asıb kəsti, kiminin də yazığı gəldi. Kimisi də Fədayənin adını belə eşitmək istəmədi. Fədayənin həbsinə ən çox üzülənsə... Fədayə çox saf insandır. Ona yol yoldaşı da olmuşuq, ondan saatlarla, günlərlə, çəkilişlərdə də olmuşuq. O qədər uşaq kimi saf bir insan idi. Fədayənin vaxtı ilə yanında olan sənətçi dostları indi bir kənara çəkilsə də, Lalə Məmmədova susmadı. Əslində, ondan daha yaxın olan sənət yoldaşları var ki, heç kəs nədənsə hamı ağzına su aldı, oturdu. Sən demə müğənnini uçuruma aparan özgəsi yox, elə özü olub. Bir aralar çox depresiyadaydı. Bildiyim qədərilə, onun dediyi qədərilə bilirdim ki, o çox sevirdi. Yəni, saf bir məhəbbətlə sevirdi. Mən səni uğruna ölürüm, ölürüm, ölürüm. Ölürüm, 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 ölürüm. Onun ancaq bir günahı bax, o sevməyi olub ki, ona görə də o səhv addımları atıb. Əməkdar artist Fədayənin yaşadıqlarını bir-bir Xəzər maqazinə danışdı. Onların ataları onları illər öncəsi atıb getmişdi. Amma görün, o qızlar bugünkü günü atalarının yanındadırlar. Bir insanın yaxşı pis olmağı onun ailəsinə olan münasibətindən bilinir. Lalənin səsinə digər əməkdar artist Elza Seyidcahan da səs verdi. Fədayə həyatda heç o qanun qaydaları pozan bir xanım deyildi. Yəni ki, nəcəb ki, mən ona, yəni, deyirəm, kəşkə yazılanlar düz olmayaydı, şaya olardı. Bu hadisə Elzanın yuxularını belə ərşə çəkdi. Mən gecə bir gün gec yatmışam, çox təsir edin mənə. Hər bir insan özünü onun yerində təsəvvür etməlidir. Heç kəs sığortalanmayıb və həyat çox... Böyük bir sınaqdır. Elza tək Fədayənin həbsinə yox, Aksananın ötən həftə xəstəxanalıq olmasını da bir yerə caladı. Sevgidən yaranır da bunlar, yəni ərkidir. Yoxsa sevməsə o kişi nə ixtiyar var ki, o qadını döyüsün? Yəni o qadın da ona yəqin o münasibəti yaradı və yaxud da ki, məsələn, o şəraiti yaradıb da ona. Özündən çıxardı bunu. Elza Fədayənin həyatını Türkiyəli həmkarı Deniz Seki ilə müqayisə elədi. Axı vaxtı ilə Deniz Sekinin də yolu dəmir barmaqlıqlardan keçmişdi. Türkiyədə Deniz Sekin dəfələrlə həbsxanaya divarları arxasında qalıb, bununla belə onu kimlər də sındırsalar, onun yaşadan sənət dostları oldu. Hətta ona bir yadınızdasa klipdə həsr etdilər. Bu sevgidə bu sevgidə isə Fədayəni elə öz əzizi qınadı. Bir vaxtlar ona əzizim deyən tacirin ürəyi buz bağladı. Ümumiyyətcə bir musiqiçi yəni sırf öz sənəti ilə olsun. Öz sənəti yolu nədirsə o yoluna getməlidir. Yəni başqa bir nöqtə nəzərinə deməmişəm. Yəni əslində mən haqlı tərəfəm, çünki yəni belə də olmalıdır da. O bir yiyib, bir içib, bir oxuduğu Fədayənin həbsə düşdüyünü eşidib, keçmişi ortalığa töktü. Sırf öz sənəti ilə olsaydı, ya da ki, məsələn, bu duet ortaqlığını belə tez kimlərəsə qulağı sırf ayrılmasaydı, bəlkə də bizim çox başqa-başqa gözəl duetlərimiz əmələ gələrdi. Həm də belə işlər olmazdı.
İllər öncə bu ayrılığın səbəbi gizli qalsa da, bugün tacir səbəbi üçüncü tərəfdə gördü. Qıraqdan olan müdaxiliyə görə Fədayə xanıma dedilər ki, sən tək oxu, sən niyə onun əlinə baxırsan? İki məsələ, mən toya gedirəm, məsələn 5 manat götürürəm, buna 3 manat verirəm, belə. Bu söhbətlərə görə o ayrıldı. Əgər Fədayənin yanında tacir olsaymış, o bugün həbsxanada yox, səhnədə olacaqmış. Amma təklik də mənə elə gəlir ki, Fədayə xeyir vermədi. Çünki bizim çox gözəl musiqilərimiz vardı, yaranacaq musiqilərimiz vardı ki, onlar hamısı batdı və mən də Fədayənindən sonra elə bir səs olmadı ki, mən ondan bizim səslərimiz uyğun gəlirdi bir-birinə. O, üstəlik, Fədayə ilə vaxtı ilə sevgili olduğunu da dandı. Əksər hallarda duetlərin oxunan mahnılar sevgiyə aid olur. Amma bu o deməkdir ki, bizim ondan sevgi münasibətimiz olur. Amma illər öncə... Bir həsrətlə ürəyimiz kökləndi. Hətta Fədayənin özü belə tacirlə eşq yaşayıb ayrıldığını etiraf eləsə də, müğənni bu münasibəti dandı. Əgər elə sevgi münasibəti olsaydı, bu belə də tez ayrılmaz axı. Yəni elə... Sadəcə olaraq o sənət yollarında o ayrıldı, çıxdı, getdi. Mən də dedim, belə məsləhətdir, yəqin ki, belə istəyirdi. Mən ona çox dərinə getmədim də. Bəlkə də həmin bu üçüncü şəxs müğənninin indiki, nakam eşqiymiş. Azadlıqda sevginin əsiri olan Fədayə indi dəmir barmaqlıqlar arasındadır. Tacir ondan üz çevirsə də, Fədayənin qazamatda yanına getməyə hazırlaşan bir nəfər tapıldı. Biz də onu gedib, yəni ki, ziyarət edərik. Sevgi kimisə ucaldır, qol qanad verir, kimisə də bu cür uçuruma doğru aparır. Fədayə həyatını həmin eşqinə fəda elədi. Sevgi qəfil gələn bir dalğadır. O, heç kəs deyənməz ki, belə bir şey eləyərdim və yaxud eləməzdim. Çünki orada artıq insan düşünə bilmir, düşünməyədən addım atır. Uğrunda həbsxanaya düşdüyü, illərdir həsrətin çəkdiyi nakam sevgisi isə müğənni həbsxanada olduğu vaxt dünyasını dəyişdi. Həmin o Fədayədən geriyə isə bu ürək parçalayan ifaları qaldı. Tale bizi yaman yerdə sınadı eşkimi.